Göz zinasına dair nəsihət dediniz. Allah qorumaq üçün. Göz zinası bayaq qeyd elədiyim ayədə. Allah Azze ve Celle buyurur ki, وَلَا تَقْرَبُ الزِّنَا Zina yaxın durma. وَلَا تَفْعَلُ الزِّنَا demədi. Zina etmə demir. Zinaya yaxın durma. Və bu ayəni təfsir edən alimlər qeyd ediblər ki, yəni qəsd zinaya aparacaq yollardan çəkinməkdir. Və o yollardan ən birincisi və ən böyüyü göz zinasıdır. Göz zinası. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisində buyurur ki, şeytan qadın cildində gəlib gedər. Yəni insan çıxır küçəyə, onlarla qadın görür. Və Allah Rasulü onları şeytana bənzədir. Şeytan qadın cildində sənin önündə gəlib və gedər. O halda ondan qəlbə nəsə gəlsə, dön öz zövcəvə və o səndə olanı sənə verər. Allah Rasulü yəni, bizə əlacı göstərir. Bu evlilərə aiddir. Və subaylar üçün də həmçinin səbir, dua, həmçinin oruç tutmaq və necə ki, İbn-i Qeym Rahimullah deyir, düzdür bu, hədis olaraq da gəlib, amma hədis səhi hədis deyil. Hədis səhi hədis deyil. İbn-i Qeym Rahimullah bəzi kitablarında bu hədisi qeyd edib və mətnindən bəzi faydalar çıxarıb. O da göz zinası barəsindədir. Göz zinası barəsindədir. O, İmam Hakimi Mustadrakində nəql etdiyi hədisdir. Hədisdə gəlir ki, yəni insanın özünə məhrəm olmayan birinə baxması bilərəkdən, yəni göz zinası, şeytanın qəlbə doğru atdığı zəhərli oxlarından biridir. Yəni, o, insanın birbaşa qəlbini zəhərləmək üçündür. Və ona qarşı qalxan lazımdır və o qalxan da insanın öz nəzərini, öz gözünü o haramdan çəkindirməsidir. Aydındır? Doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.